keçdi. Azərbaycan çempionatında böyük oyun indi bizim daha az yaşımızın az olduğu dönemlerde Kəpəz və Neftçi komandalarının oyunu böyük oyunuydu, derbi idi. Nəyə görə? Azərbaycan derbisi idi misal üçün. Nəyə görə? Çünki bir Azərbaycan ən böyük ikinci şəhəri, futbol beşi Kəpəz, Gəncə təmsilçisi, digəri Neftçi, Azərbaycanın ən tarixi komandası. Onların üstəlik o rəqabət də mənə elə gəlir ki, hətta Sovet dönəmindən gəlirdi. Yunus müəllim də sizə təsdiqləyirsiniz ki, o dönemde Kəpəzdə Dinamo Kirovabadda yetişən futbolçu daha sonra ölkə rəhbərliyinin təkidi ilə gəlirdi Neftçi oynamağa. Bu istər-istəməz Gəncə Azarkeşi ilə Neftçi arasında bir rəqabəti formalaşdırdı. Bizim oyunçular ora gedir. Niyə bu belə baş verir? Bu müstəqilliklərinə də yansıdı və Kəpəzin ardıcıl çempionluqları bu mübarizəni daha da qızışdırdı. Və mənə elə gəlir ki, niyə ondan sonra böyük oyun Xəzər Lənkəran Neftçi oyunu oldu? Bunun da səbəbi Xəzər Lənkəran Azarkeşidir. Çünki Neftçi həqiqətən də o adı ilə Xəzər Lənkəran yeni yaranan komandanın ən ciddi rəqibi kimi görünürdü. Neftçinin oyunu olmasaydı belə həmin dönəmdə adı ilə o rəqabəti gətirmişdi Lənkəran təmsilçisinə. Ona görə də bu oyunlar sırf inanın ki, bəlkə də Neftçi Azarkeşlərini də stadiona gətirməyə məcbur edən Xəzər Lənkəran Azarkeşidir. Çünki Neftçinin Azarkeşi görür ki, Xəzər Lənkəranla oyunlarda Lənkəran Azarkeşi onun yanındadır, mən də məcburam onun yanında olmağa. İndi niyə derbi deyil? Çünki Qarabağ Azarkeşi Neftçi Azarkeşini məcbur eləmir ki, o komanda gəlsin Azarkeş dəstək eləsin. Niyə Qarabağ Azarkeşi məcbur etməlidir? Yəni, məsələn, mən Lənkəran Azarkeşi... Neftçi Azarkeşi də ona qalsa məcbur. Başa düşdüm. Yəni, biz necə, Lənkəran komandası Neftçi ilə müqayisədə uğurları az olan, amma futbolu çox sevən, məsələn, Tovuzun azarkeşləri indi necədirsə, bütün komandalar, onlar tamamilə başqa dünyanın sakinləridir sanki. Ümumiyyətlə, bizim çempionata daxil yoxdur sanki. Onlar başqa çempionat təmsilçiləri. Ən çox elə azarkeşlər yəni, onlarda nə komandanın yeri, pilləsi, çempionluq oynamasının fərqi yoxdur. Bax, o azarkeş yeganə Turan Tovuz azarkeşidir ki, nümunə göstərmək üçün. Onlar üçün fərqi yoxdur. Onlar futbola acdılar. Turan Tovuzun qayıtmağını istəyirlər və o sevgini qarşılıqsız verirlər. Lənkəran Azarkeşi də belədir. Sabah orada komanda yaransa, inanın ki, 15 min Azarkeş yenə stadionda olacaq. Yəni, məsələ orasındadır ki, indi deyək ki, Qarabağın Avrokuboklar oyununda 30 min Azarkeşi olur. Bu, Azərbaycan Azarkeşidir. Bu, Qarabağ Azarkeşi deyil. Gəlin, bunu etiraf edək. Çünki orada fərqi yoxdur Azarkeşin rənginin. Sabah Azarkeşli eləyən də, misal üçün, Lənkəran Azarkeşli eləyən də, Neftçi, bilməm indi Neftçi Azarkeşli eləyən hamısı və yox. Amma yəni, istər-istəməz Azərbaycan futbol Azarkeşi orada Qarabağı dəstəkləyir. Amma daxili çempionatda birincisi o rəqabət yoxdur. İkincisi də ki, yəni məsələn, Qarabağla Neftçi arasındakı oyunlarda əgər Neftçi Azarkeşləri stadionu, özlərinə aid olan stadionu tam doldursalar, məcbur olacaq Qarabağ Azarkeşlisin ki, mənim komandam orada Azarkeşsiz qalır. Halbuki o layiqdir buna. O rəqabət olmayanda Azarkeş deyir, onsuz da 300 orada, 500 burada. Bunun üçün heç bir böyük kütləyə ehtiyac yoxdur. Oyun onsuz da onu demir. Və 10 ildir ki, deyək, Qarabağın hazırki futbol səviyyəsi ilə Neftçinin futbol səviyyəsi arasında dünyalar qədər fərq var. Turnir cədvəli də bunu göstərir. Mənə elə gəlir ki, bu, yenə deyirəm, Neftçi Azarkeşinin xüsusilə son vaxtlar ən azından tribunadakı, belə deyək də, komandanı yaxşı görmək cəhdlərini, müsbət qiymətləndirmək lazımdır ki, onlar həqiqətən də, deyək ki, Neftçini adına layiq formada görmək üçün istər sosial mediada, istər Azarkeşlər kimi, istər açdıqları pankartlarla nümayiş etdirirlər. Sadəcə komanda ayaq uydura bilmir deyə Azarkeşin tələblərinə. Bu arada artıq yəni həmin oyunlarda istənilən Azarkeş şəhərini gətirib çıxarmır.